Değerli izleyiciler, hər birinizi xoş gördük. Bugün sizə 7-ci sinif riyaziyyat kitabından səhifə 46-47-də yerləşən eyni əsaslı qüvvətlərin hasilini izah etmək istəyirəm. Bu dərsdə yenə çalışma üzərində işləsək daha sərfəli olar deyə düşünürəm. Amma ilk öncə biraz qaydaların xassələrinin izahına baxaq. Burada kitabınızda ətraflı şəkildə izah ediblər. Əsas bildiyiniz kimi aşağı hissədə yazılandır. Qüvvət üstü isə onun üzərində yazılan balaca rəqəmdir. İndi əsasları eynidir. Baxaq, 7-nin üstü 3 və 7-nin üstü 6 qüvvətlərinin hasilini tapaq. 7-nin üstü 3 və mən sizə keçən dərslərdə də dedim ki, qüvvət üzərindəki dərəcə, üstdəki rəqəm sayı bildirir. Yəni, əsasdan 7-dən neçə dənə olduğunu, burada 7-nin üstündə 3 varsa, deməli 3 dənə 7-ni bir-birinə vururuq. 7 vuraq, 7 vuraq, 7. Burada isə 6, 7-dən 6 dənə olduğunu göstərir. Həqiqətən də sayın 6 dənə. Yəni, o üzərindəki 7-lərdən neçə dəfə olduğunu və yaxud əsasdan neçə dəfə olduğunu göstərir. İndi bu ədədləri bir-birinə vurmaq üçün cəmi neçə dənə 7 oldu? 3 dənə, 6 dənə, 9 dənə 7 oldu. 9 dənə 7 oldu. Sonra bunları hesablamaq üçün uşaqlar. Ayrı-ayrılıqda vura bilərsiniz və yaxud həqiqətən də bura baxaq. 9 dənə 7 varsa bunu yaza bilərik 7-nin üstü 9 kimi. Sayın axı üstünə yazırdıq. Bəs 9-u necə alarıq? Bu 3 ilə 6-nı toplamaqla da ala bilərik. Yəni bu iki üsulla ona görə göstəriblər. 7 üstü 3, 7 üstü 6 toplayanda həqiqətən də 7 üstü 9 verir. İndi deməli belə hesab edirik ki, uşaqlar, əsaslar eyni olduqda, yəni aşağıdakı ədədlər eyni, onlara əsas deyilir. Əsaslar eyni olduqda vurularkən əsas olduğu kimi qalır, qüvvət üstü toplanıb üzərinə yazılır. Burada nümunə göstərir bizə. 2 üstü 8 vuraq 2 üstü 5. Deməli, 2-ləri saxlayırıq, 8 ilə 5-i toplayıb üzərinə yazırıq. 2-ni saxladıq, 8 ilə 5-i topladıq, üzərinə yazdıq. Məsələn, bunda 7-də 3, 7-də 3. Əsaslar eynidir. Yenə də əsasların birini saxlayırıq. Burada yazıblar. Qüvvət üstlərini toplayıb üzərinə yazırlar. Mənfi olanda fərqi yoxdur uşaqlar. Əsas odur ki, əsaslar hər ikisində eyni olsun. Görürsünüz, mənfi 2-nin üzərində 10, mənfi 2-nin üzərində 3 və s. Yenə də mənfi 2 əsas olduğu kimi saxlayırıq. Qüvvət üstlər üstündəki rəqəmlər toplanıb üzərinə yazılır. Amma bura diqqət eləsəz, burada 25 vuraq 5-in üstü 4. Biri 25-dir, amma biri 5-in üstü 4-dür. Fikirləşirik, bunları necə eyni əsasa gətirə bilərik? O dəqiqə beynimizə gəlir ki, 25 5-in kvadratıdır. Tez misalda 25-in yerinə nə yazdıq? 5-in kvadratı vuraq, 5-in üstü 4 olduğu kimi qaldı. Əsaslar eyni olduğuna görə əsası saxlayırıq, qüvvət üstlərini toplayıb qüvvətin üstündə yazırıq. Burada bizim bir dənə də xassəmiz var. Qüvvətin əsas xassəsi 3 və daha çox qüvvətin hasil üçün də doğrudur. Biz sadəcə burada 2-2 hasil götürdük. Amma uşaqlar, 3 dənə, 4 dənə, 5 dənə hasil də ola bilər. Yenə də əsaslar eynidirsə, əsası saxlayırıq. Qüvvət üstlərinin hamısını toplayıb qüvvətin üzərinə yazırıq. Məsələn, burada 1-2, 3 dənədir hasil. Hamısında əsası A-dır. A-nı saxlayıb, üzərini hamısını toplayıb üstünə yazıb gördüyünüz kimi. Burada da sağ və sol tərəflərinin yerini dəyişsək, indi uşaqlar, əgər qüvvətin üzəri cəm şəkilində verilibsə, biz onu ayrı-ayrı qüvvətlərin üzərində də yaza bilirik. İndi bunu misalda ətraflı izah edəcəm sizə. Məsələn, tutaq ki, verilsəydi A-nın üstündə 5 üstə gələk 2, yaza bilərdi A-nın üstündə 5, vuraq A-nın üstündə 2. Parçalayıb da yaza bilirik yəni. Bax, indi ona ait misallar göstəriblər burada. 8-in üstü 12 üstə gələk 7 bərabərdir, yaza bilərik. 8-in üstü 12, vuraq 7-in üstü 12. Parçalayıb, hər birinin başına ayrı-ayrıq da yazırıq. Məsələn, mənfi 11-in üstü 2 üstə gələk 7, yaza bilərik. Mənfi 11-in üstü 2, vuraq mənfi 11-in üstü 9. Həm bu formada, həm bu formada tərsinə yığmaq olur, yəni ödənir. 17-də 9-un üstü 4 bölüsü 3, ayrı-ayrı yazacaq. 17-də 9-un üstü 4, vuraq 17-də 9-un üstü 3. Yenə burada da dövrü kəsirdə də, sıfırdan dövrdə, dövrdə 56, üzərində 7 plus 2. Bir dəfə sıfırdan dövrdə 56, üzərində 7, vuraq sıfırdan dövrdə 56, üzərində 2. Yəni bu şəkildə yazmaq olur.
İndi uşaqlar, gəlin çalışma həllinə keçək. Çalışma həllində daha ətraflı izah edəcəm sizə. Çalışma 1-ə baxaq. Verilmiş nümunələrdə səhvləri düzəldərək nəticələri doğru şəkildə yazın. A variantına baxaq. A variantında A-nın üzərində 6, vuraq A-nın üzərində 7 bərabərdir. Əslində, mən normal həllini yazacağım. Əsas eyni olduqda, əsas olduğu kimi qalır, qüvvət üstləri toplanı üstə yazılır. 6 ilə 7-ni topladıq, 13, amma bizə nə verilmişdi? 12, deməli bu səhvdir. B variantına baxaq. X-in üstü 16, vuraq X-in üstü 2, bərabərdir X-in üstü. Əsas yenə də eyni dolduğu kimi qaldı, üstləri toplayıb üstə yazırıq. 16 plus 2. Bu həqiqətən de X üstü 18 verilmişdi, düzdür. B variantına baxaq. Daha doğrusu C variantına. B-nin üstündə 3, vuraq B-nin üstündə 5, vuraq B bərabərdir. Əsaslar yenə 3 dənədir. 3 dənə olmağına baxmayaq, qaydamız eynidir. Əsas eynidir. Qarışdırdım. Əsaslar eynidirsə, olduğu kimi qalır. Qüvvət üstlər toplanır. 3, üstə gələk 5, üstə gələk. Üzərində heç nə yoxdursa 1 var. Bunu keçən dərslərdən dedik. 1 olanda yazmırlar çox vaxt. Heç nə yoxdursa bir qeyd edirik. Yaza bilərsiniz yəni. O da bərabərdir. B-nin üstü 5, 3, 8, 9. Bizə nə verilmişdi? 8 verilmişdi. Deməli, səhvdir. Yəni, uşaqlar, sizə deməyim odur ki, üzərində heç nə olmayanda o bir dənə deməkdir. Bir var üzərində. Sayı, özü bir dənə olduğuna görə sayı başına bir dənə düşür. Biri də çox vaxt yazmırlar. İndi, məsələn, C variantına baxaq. C variantında... M-in üstündə 7 üstə gələk 8 bərabərdir dedik. Bunu ayrı-ayrı əsasların başında yazıb parçalamaq olur. Belə bloru dildə deyirəm ki, başa düşəsiniz. M-in üstündə 7, vuraq M-in üstündə 8. Bizdə nə verilmişdi? Arada üstə gələk qoyulmaz, arada hasil qoyular. Biz əsasları eyni olan qüvvətlərin hasili olanda bu qaydadan istifadə edirik. Arada üstə gələk səhvdir. D variantına baxaq. D variantında A'nın üstü 3, vuraq A'nın üstü 3, vuraq A'nın kvadratı, vuraq A'nın üstündə 5 bərabərdir. Yenə də burada gördüyünüz kimi 4 dənədir. 4 dənə olmağına baxmayaraq yenə eyni üsuldan istifadə edirik. Əsaslar eynidirsə, əsas olduğu kimi qalır. Qüvvət üstlər toplanıb yazılır. Hamısını toplayırıq. 3, 3, 2, 5. Hamısının başını topladıq. A'nın üstündə 6, 8, 5 də buradaydı, elədi 13. Həqiqətən qocuruq neçə veriblər bizə? Elə A'nın üstündə 13 də veriblər, deməli düzdür. Y variantına baxaq. K vuraq K'nın kvadratı bərabərdir. Heç nə yoxdursa nə yazırıq? 1 yazırıq. O da əsas eynidir. 1 üstə gələk 2 bizə verəcək K'nın kubu. Həqiqətən də burada da K'nın kubu. İndi orada məndə yer sığmadı. Ə variantına baxaq. Ə variantında N-in kubu vuraq N-in üstü 5, üstə gələk N bərabərdir. Həllini yazaq, sonra oradan yoxlayarıq. Uşaqlar, bizdə üstə gələkdən söhbət getmədi. Dərsin adına baxın. Əsasları eyni olan qüvvətlərin hasili, yəni qayda bu hissiyə qədər aiddir. Bura aid deyil. Bu hissiyə qədər əsaslar eynidir, olduğu kimi qalır. Qüvvət üstlər toplanır. 3 plus 5. Bu əlavə olaraq plus n şəklində yazılır. 3 ilə 5 toplayanda n üstü 8, üstə gələk n ayrıca yazılmalı. Burada isə səhv veriblər. Sonra orada bir dənə də misalımız var. F variantı. Həmişə diqqət edirsiniz uşaqlar. Bu qayda ancaq vurağa aiddir. Üstə gələyə aid deyil. Burada da vurağa aid, üstə gələk aid deyil. Amma burada mötərizə xaricinə sadəcə çıxarda bilərik. Əsaslar eyni olanda, arada toplama çıxma işarəsi olduqda isə uşaqlar, üzərinin dərəcəsi, qüvvəti ən kiçik olanı mötərizə xaricinə çıxardırıq. B kvadratı. B kvadratına bölsək, amma böləyə hələ keçməmişik, elə biz. Hə, nisbətə hələ keçməmişik. Ona görə, bunu saxlayırıq. Sadəcə bilin ki, üzəri toplanmır. Elə bu formada da qalır. Sizdə orada toplayıb yazıblar. 6, 13 yazıblar. Toplayıb. Səhvdir bu cavab.
Bu formada da saxlayırsınız. Bunu gələn dərsimizdə möhtərizə xaricinə necə bölüb çıxartmaq lazımdır? Böləyə aiddir deyin, yazmıram. Bu formada da qalır. Yəni üstəgələyə aid deyil qaydamız, onu deməyə çalışıram. Keçək ikinciyə. A-nın üstündə K vuraq, A-nın üstündə M vuraq A hasili verilmişdir. A-nın üstündə K vuraq A-nın üstündə M vuraq A-nın eləcə özü verilib. Bunu gəlin sadələşdirək. Üzərində heç nə yoxdursa burada 1 var. Əsas yenə eyni dolduğu kimi qalır. Üstlər toplanır. K plus M plus 1. Görək bizə nə verilib? Bizə verilib ki, A 3-dür, K 2-dir. Qeyd edək burada. A bərabərdir 3, K bərabərdir 2, M bərabərdir 4 olarsa. Qüvvətin qiymətini hesablayın. Gəlin qoyaq yerinə. A-nın yerinə 3 qoyuram. 3-ün üstü K-nın yerinə 2 qoyuram. Üstəgələk M-in yerinə 4 qoyuram. Plus 1. 3-ün üstündə 7. Bunu da istəsəz hesablaya bilərsiniz. 7-dən 3-ü bir-birinə vurmaqla. 4. Aha. 7 elədi mi? Bəli. Cavabını bir-birinə vurub yaza bilərsiniz özünüz. Sonra keçdik 3-cü çalışmaya. Bu da ona oxşardı. Bu şəkildə bir ifadə verilib. Birinci bunu sadələşdiririk. Əsaslar eynidir vurularkən. Əsas olduğu kimi saxlanılır. Qüvvət üstlər toplanır. 5 üstəgələ 2 üstəgələ 3. M-in üstündə 5 ilə 5 toplayanda 10. İndi A variantında bir dəfə yazırıq. M-in yerinə 2 yazırıq. M üstü 10 bərabərdir. Bu ifadəni gətiririk. Sadəcə yerində M-in 2 yazırıq. Bunu da yenə 10 dənə 2-ni bir-birinə vurub cavabınızı ala bilərsiniz. 5 dənə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Cavabını özünüz tapırsınız. Sonra yenə bu ifadəni bir də təkrar yazıram. B variantında isə M-in yerinə nə qoyuram? 10 yazıram. 10 üstü 10. Yenə 10 dənə onu bir-birinə vurub cavabı tapa bilərsiniz. Amma qoyur bizdən cavab. Qüvvət şəklində yazın və hesablayın. Hə. 10 dənə onu bir-birinə vurursunuz bu şəkildə. Yazmaq istəmirəm 10 dənə onu. Yaxşı yazın. 5 dənə. 10 da cavabını yenə özünüzə buraxıram. C variantında M-in üstü 10-da M-in yerinə nə qoyuruq? Mənfi 3. Mənfi 3-ün üstü 10. Və uşaqlar, burada mənfi 3-ü 10 dəfə öz-özünə vura bilərsiniz və yaxud mənfi ədədin üstü cüt dərəcədən qüvvət bizə müsbət verir demişdik. Sadəcə 3-ün üstü 10-u hesablasaz kifayətdir. 10 dənə 3-ü bir-birinə vurursunuz. İnşallah ondan oldu. Hə. Sonra D variantında, C variantında M-in üstü 10-un yerinə gətirib M-də nə qoyuruq? 5-də 2 qoyuruq. 5-də 2-ni 10 dəfə öz-özünə vurursunuz. 5-də 2, 5-də 2 və s. 5-də 2, 4-dən oldu. 5-də 2, 10 dənə yazırsınız. 2, 4, 6, 8, ikisini də yazsaq ona tamamlanır. Və burada da kəsrin keçən dərsi öyrətdim. Surətlər vurulub surətdə yazılır, məxrəclər vurulub məxrəcdə yazılır. Bu hissələrdə özünüz işləyirsiniz. Keçək çalışma 4-də. Bizə sual verilib ki, hasili qüvvət şəklində göstərərək cədvəl tamamlayın. Mən bir-bir həllərini göstərəcəm. Siz özünüz cədvəl qurub cədvəldə yazarsınız. Əsaslar eynidir. Birincidə, mənfi 3 tam 2i, 3 tam 10'daki x kvadratı, mənfi 3 tam 10'daki x üstü, üstü 4. Yenə də əsas eyni olduğu üçün bu hissəni saxlayırıq. Mənfi 3 tam 10'daki x üstündə qüvvət üstlərini topluyuruq. 2 üstə gələk 4. Bax, bu şəkildə yazırıq.
Ola bilər ki, videoda nəsə işarə səhv eləyəm, əvvəlki videolarda və yaxud indi hansısa rəqəmi orada görüb başqa rəqəm yazan yorulmaqda. Onu anlayışla qarşılayarsınız və görəndə mənə xəbər verin, şərhlərdə sabitləyək. İkincisində A çıxaq B-nin üstü 5, vuraq A çıxaq B-nin üstü 8 bərabərdir. Əsaslar A çıxaq B, A çıxaq B yazdıq. Qüvvət üstlərini topluyuruq, 5 üstə gələk 8. Cavabını da A çıxaq B-nin üstündə özünüz yazırsınız bura. Yazıq da nə var ki, orada 13. Digərlərində bax bu şəkildə özünüz yazırsınız. 3 dənəyə aid bir dənə misal göstərək, hansı gözünüzə çətin görünürsə. Bax, məsələn, bunu. Bunun bütün hamısını eləmiş kimi oldum ama. Eyb yox, bir dənəsini göstərim. Ən çətin bu görsənir gözə biraz. Amma əslində çox asandır. 11 vuraq 4-də 3 x üstü 8 vuraq 4-də 3 x üstü 9. Əsaslar 4-də 3, 4-də 3, 4-də 3-dür. Saxlayırıq 4-də 3-ü. Üstlərini də toplayıb üstə yazırıq. 11 üstə gələk 8, üstə gələk 9. Cavabı toplayıb alıb, sonra bunun üzərinə yazarsınız. Bax, bu cavabı toplayıb, bunun üzərinə yazarsınız. Yaxşı yazdıram, 28. Sizə tapşırmaq istəyirəm, amma sonra deyirəm, birdən başa düşməzsiniz. Bu hissədə eyni ilə əsaslar 3-dür. 3-ün üstündə 7 üstə gələk 5, üstə gələk 2. 7-nin üstündə əsas 7-dir. Bunların qüvvət üstlərinin hamısını toplayırsınız. Olmayanı, baxın, burada 7-nin üstlərində heç nə yoxdur. Heç nə yoxdursa, 7-dən 1 dənədir. Başında 1 olmalıdır. 1 var. Üzərinə 1 yazıb toplaya bilərsiniz. Məsələn, olacaq 2 üstə gələk 4, 6. 6-nin üstünə burada heç nə yoxdur. 1 var. 6-nin üstünə 1 gəldi. 7. 7-nin üstünə 6 gəldi. 13. 12-nin üzərində heç nə yoxdur. Qoy ona aid bu. Bunu göstərim. X üstü 11 vuraq, x üstü 8 vuraq, x vuraq, x kubu. Heç nə yoxdursa biz o dəqiqə başına bir yazırıq. Hərif rəqəm fərq eləmir. X-in üstündə 11 üstə gələk 8 üstə gələk 1 üstə gələk 3 toplayıb yazırsınız. Eyni qaydada burada mənfi 0,6-nın üzərində 1 olmalıdır. 5 ilə 1 toplayıb yazırsınız. Burada hər bir 16-nın üzərində 1 olmalıdır. Heç nə yazılmayıbsa orada 1 var. 2,3-ün üzərində 1 olmalıdır, 1 olmalıdır. Burada biraz çətin görsənir, bunu izah edeyim sizə. Əslində, eynidir, yəni çətin deyil, amma dövrü onluq kəsirəyim. Düzgün olmayan kəsirə çevirsiniz, görərsiniz ki, eynidir. Ya bunu sadiləşdiririk. Bunu sadiləşdirmək daha rahatdır. 1 tam, 9-da 5. Bunu da yenə əvvəlki dərslərdə izah eləmişəm, başa düşməyənlər oradan izləsinlər. Məllim, niyə onu ilə yazdın deməyin. Əvvəlki 7-ci sinifin dərslərini izləyin. Yenə də qarşıq ədədi düzgün olmayan kəsirə çevirsək, 9-da, 9 dəfə 1, 9, üstünə 5 gəldi, 14, üstü 3, vuraq. Bunda olduğu kimi yazırıq, 14, üstü 8. Gördüyünüz kimi ikisi də eynidir, əsaslar eynidir. Əsaslar eyni olduğuna görə də rahatlıqla üstünü toplayıb yaza bilərsiniz. Keçək 5-ciyə. Hər xanada verilmiş ədədləri qüvvət şəklində göstərərək sual işarəsinin yerinə yazın. İndi burada uşaqlar, diqqətlə fikir verirsiniz, görə bilirsiniz mi? Hə. Deyir, 16-nı 2-nin üstü 4 şəklində göstərmək olar. 32-ni necə göstərmək olar? 32-ni belə deyək də, sizə necə başa salım ki, çox rahat olsun tapmağınız? Belə deyək, 32-ni nə vuranda? 32. 32-ni 2-yə böləndə 16 eləyir. 16 2-nin üstü 4-dür. Ona görə 32-də bir vahidə artıq 2-nin üstü 5-dir. Amma belə demək nə dərəcədə düzgündür bilmirəm. 32-ni gəlin belə yazıq, yaxşı. 32-ni yazırıq. Sadə vuruqlara ayırsaq, 5 dənə 2 var içərisində. Onu da 2-nin üstü 5 kimi yaza bilərik. Və yaxud elə bilmirsinizsə, bax, aşağıda sadə vuruqlarını ayırın. Sadə vuruqlarını ayırın uşaqlar. Ən yaxşı yolu budur. 16, 2-yə böldük 8, 2-yə böldük 4, 2-yə böldük 2, 2-yə böldük 1. Neçə dənə 2 var? Yazdıq. Sayı əsas eynidir. Bunların hər birinin də başında 1 var. Bilirsiniz ki, görünməyən bir-bir var. Toplayanda 5 eləyir. Və yaxud sayını başına yazırıq. Hər bir üsulu demişəm.
Bura yazırsınız 2 üstü 5. 25'i sadə vuruqlarına ayırsaq, 25 onsuz da bilirik, 5 vuruq 5 deməkdir. Yəni 5-in kvadratı, 5-dən 2 dənədir başına yazdıq. 64-ü qüvvət şəklində göstərsək, 64-ü 8 vuruq 8-də yaza bilərik uşaqlar. 8-in kvadratı kimi. Və yaxud 64-ü 8 vuruq 8, hər bir 8-də 3 dənə 2-nin hasil olduğuna görə... Haradan bildirik 3 2-nin hasildir? Bax, aşağı hissəsindən bildik. 6 dənə 2 var burada. 2-nin üstü 6 yaza bilərik yəni. Sonra 225-ə baxaq. 225-i sadə vuruqlarına ayırsaq, 5-ə bölünsə 4 dəfə, 5 dəfə. Bu da 5-ə bölünsə 9. Bu 5-ə bölünsə 3, 3'ə bölünsə 3, 1. Deməli 225 bərabər oldu. 5-dən neçə dənədir? 2 dənə. 3-dən neçə dənədir? 2 dənə. 5-in kvadratı vuraq 3-ün kvadratı. Bunlar da qüvvətin xassələrinə əsasən eyni bir 5 vuraq 3 kimi yazsaq, ümumi 2-ni kənara çıxarsaq, 15-in kvadratı alırıq. Heç bunu bu formada yazmadan 225 15-in kvadratı olduğunu bilirdik. Sizə məsləhətim 1-dən 20-yə kimi kvadratları yazıb özünüz üçün əzbərləyin. Onda rahatlıqla tapa bilərsiniz. Sonra 128-ə baxaq. 128-i sadə vuruqlarına ayıraq. 2-yə böldük 64, 2-yə böldük 32, 2-yə böldük 16, 2-yə böldük 8, 2-yə böldük 4, 2-yə böldük 2, 2-yə böldük 1. 128 bərabərdir. Neçədən 2 oldu? 2, 4, 6, 7. 2-nin üstü 7. 512-dən də bu qaydada vuruqlara ayıra bilərik. 2-yə böldük 256, 2-yə böldük 128, 2-yə böldük 64. 2-yə böldük 32, 2-yə böldük 16, 2-yə böldük 8, 2-yə böldük 4, 2, 2, 1. Bölə-bölə gedirsiniz. 2, 4, 6, 8, 9. Deməli, 512, 2-nin üstü 9 deməkmiş. Sonra keçək orada 256-ya. 256-nin elə bayaq var, vuruqlara ayrılmış kimi olduq 512-nin içərisində. 128, 2-yə bölsək 64, 2-yə bölsək qalar 32, 2-yə bölsək qalar 16, 2-yə bölsək qalar 8, 2-yə bölsək qalar 4, 2-yə bölsək qalar 2, 2-yə bölsək 1. Deməli 256, 2, 4, 6, 8, 2-nin üstü 8 sayını başına yazdıq. 27-ni yaza bilərik, bunu şifahi bilirik. Lap vuruqları ayrıq da göstərsəm. 3-ə böləndə 9, 3-ə böləndə qalır 3, 3-ə böləndə 1. 27 bərabərdir. 3-ün üstü neçə? 3 dənə. Yazdıq bunu da. 1024. 1024-ü vuruqlara ayırsaq. 2-yə bölsək 512. 512 də 2-nin üstü neçə deməkdir? Artıq obsesiyyətlədə vuruqlara ayırmışdıq. 512-ni. 512 2-nin üstü 9 deməkdir. Elektromoy burada 2-nin üstü 9 yaza bilərsiniz. Bir də vuruqları da ayıra bilərsiniz. 2-nin üstü 9. Deməli, 1024 də bərabərdir. 2-nin üstü 9, 2-nin üstü 1 toplayanda 2-nin üstü 10. Sonra 81. 81 vuruqlara ayırsaq. 3-ə böldük 27, 3-ə böldük 9, 3-ə böldük 3, 3-ə böldük 1. 81 bərabərdir. 3-ün üstü 4. 243 vuruqları ayırsaq. 3-ə bölsək 81. 3-ə bölsək. Artıq 81-i aldıq. 81-i burada vuruqları ayırmışıq. 81-in yerini 3-ün üstü 4 yaza bilərik. Deməli 243 bərabərdir. 3-ün üstü 1 vuraq. 3-ün üstü 4. 3-ün üstü 5. Topluyuruq vuranda da. Sonra 729 vuruqları ayırsaq. 3-ə böləndə 2 dəfə, aha, 243. 243-ün yerinə də 3-ün üstü 5 yaza bilərik. 3-ün üstü 5, 3-ün üstü 1, 3-ün üstü 6.
729 bərabərdir 3-ün üstü 1 vuraq 3-ün üstü 5, 3-ün üstü 6. 2187 böldü 3-ə bölsək 7, sonra 8-i 3-ə bölsək 2, 27, 9, hə, qalır 3-ə bölsək 729. 729-un da yerini 3-ün üstü 6, artıq bayaq sadələşdirmişik. 3-ün üstü 6 yaza bilərik burada. Onda 2187 bərabər olur. 3-ün üstü 1, vuraq 3-ün üstü 6. Toplasaq 3-ün üstü 7. Bu şəkildə sadələşdirə bilirik. Hər birinin qarşısına yazırsınız bunu. Keçək 6-cı çalışmaya. Altıncı çalışmanın A variantında 8 vuraq 32 bərabərdir. 8-i nə yaza bilərik? Neçədən 2-nin hasil şey? Vuruqları ayırsaq, 2, 2, 2, kənarda vuruqları ayıra bilərsiniz. Bayaq ayırdıq deyə, ona görə artıq avtomatik yazıram. 32-ni nə yaza bilərik? 2-nin üstü 5 yaza bilərik. Yəni 5-dən 2-nin hasil kimi yaza bilərik. Bu 8-dir, bu 32-dir. Bərabərdir. 2-nin üstü cəmi neçə eləyir? 3 dənə burada, 5 dənə də burada. 5 dənə yox, 4 dənə yazmışam. Birini daha əlavə edeyim. Vuraq 2. 2-nin üstü 3, üstə gələk 5, bərabərdir 2-nin üstü 8 şəklində göstərmək olar. Hesablamaq üçün deyirik ki, 2 üstü qüvvətlərdən istifadə edin. 2 üstü 8 də bizə nə verirdi? 256 verirdi. Bayaq ona görə hesabladıq bunları. Sonra B variantında 4 vuraq 32. 4-ü 2-nin kvadratı kimi yaza bilərik. 32-ni də bu yuxarıdakı 5-ci çalışmadan istifadə edirsiniz cavabdan. 32-ni də 2-nin üstü 5 yazırsınız. Olur 2-nin üstü 2 plus 5. 2-nin üstü 7. 2-nin üstü 7 də bizə 128 verirdi. Sonra C variantında. C variantında 16 vuraq 64 bərabərdir. 16-nı 2-nin üstü 4 kimi yaza bilirik. Bunların hər birini izah elədiyim misalda. 64-ü də necə göstərə bilərik? 2-nin üstü 6 kimi. Bizə verir 2-nin üstü 10. 2-nin üstü 10-da 1024 verirdi. C variantına baxaq. C variantında isə 128 vuraq 2. 128-i 2 üstü 7 yaza bilirik. Vuraq 2. Heç nə yoxdursa başına 1 yazırıq. Bu da verir 2 üstü 7, üstə 1 gələndə 8. 2 üstü 8 də bizə 256 verir. Həqiqətən də bunu buna vursaq 256 eləyir gördüyünüz kimi. Sonra D variantında, buradan da D variantını yazım. D variantında görə bilirsiniz mi? 256 vuraq 64. 256-nı 2-nin üstü 8 kimi göstərə bilərik. 64-ü 2-nin üstü 6 kimi göstərə bilərik. Toplasaq 2 üstü 10. 8-dən 6-nı toplayanda 14. 2 üstü 14-ü də yaza bilərik nə kimi? 2 üstü 10 vuraq 2 üstü 4 kimi parçalaya bilərik. Ayrı-ayrıqda 14-ü 10 plus 4 yazıb bu şəkildə parçalaya bilərik. 2-nin üstü 10 bizə 1024 verir, vuraq. 2-nin üstü 4 bizə neçə verir? 16 verir. 1024-ü 16-ya vurub cavabınızı tapa bilərsiniz. Y variantını yazaq. Y variantında 8 vuraq 1024. 8-in yerini 2-nin kubu yazsaq, 1024-ün də yerini 2-nin üstü 10 yazsaq, bizə verir 2-nin üstündə 3 plus 10, 13. 2-nin üstü 13. 2-nin üstü 13-ü də tapmaq üçün 1024-ü ilə 8-ə vura bilərsiniz. İndi biraz vərdişlərinizi inkişaf elətdirmək üçün də onsuz da vuruq cavabı tapa bilərdiniz. Keçək 7-ci çalışmaya. 7-ci çalışmanın A variantında hasilləri hesablamaq üçün 3 əsaslı qüvvətdən istifadə edin. 9 vuraq 3. 9-un yerinə nə yazarıq? 3-ün kvadratı yazarıq. Vuraq 3-ün üstü heç nə yoxdursa 1 yaza bilirik. Eləyir 3-ün üstü, 2 üstə gələk 1, 3-ün üstü 3, 3-ün kubu da 27. Yenə misalımızda bunu demişdik. 5-ci
Misaldakı xanalarda. Bir variantına, buradan sadəcə bir neçəsini misal göstərmək istəyirəm. 27 vuraq 81, 27-ni yazırıq 3-ün kubu kimi, 81-i yazırıq 3-ün üstü 4 kimi, 3-ün üstü topluyuruq, 3-ün 4, 7. 3-ün üstü 7 də bizə nə vermişdi? 2187. 5-ci misaldakı cədvəli buna görə hesabladıq. Bu asandır, 3 üstü 4, bunu 3-ün kvadratı yazmaq olar. Bu 243-ü neçə yaza bilərik? 243-ü 3 üstü 5 yaza bilirik. 3 üstü 5, 3 üstü 2, 3 üstü 7 eləyir. 3 üstü 7 də bizə verir 2187. 729-u yaza bilirik. 3-ün üstü neçə yaza bilirik? 3-ün üstü 6 yaza bilirik. 27-nin 3-ün kubu yaza bilirik. Üstləri toplayırsınız. 81-i 3-ün üstü 4 yaza bilirik. 4-lə 6-nı da toplayırsınız. Sonra keçək 8-ci çalışmaya. Artıq birini izah elədim. Ona görə bu bilgiləri sizə bıraxdım. 8-ci çalışmada 3-ün üstü n bərabərdir. Görə bilirsinizmi? 3-ün üstü n bərabərdir A variantında 27-yə. Bunu hesablamaq üçün 27-nin 3-ün kubuna gətiririk. 3-ün üstü dərəcəsinə gətiririk. 27 3-ün kubu deməkdir. Əsaslar eyni olduğuna görə dərəcələr də eyni olmalıdır. N bərabərdir 3. Bu 3-ə. Sonra B variantına baxaq. 2-nin üstü N bərabərdir 64. 2-nin üstü N bərabərdir 64-ü nə yaza bilərik? 2-nin üstü 6 şəklində yaza bilərik. Əsaslar eyni olduğuna görə dərəcələr də bir-birinə bərabər olmalıdır. Əsaslar bərabərdirsə dərəcələr də bərabərdir 6. C variantına baxaq. 5-in üstü n bərabərdir 125. 125-i 5-in qüvvətinə gətiririk. 5-in kubu. Əsaslar bərabərdirsə qüvvət üstləri də bərabər olmalıdır. 3. Sonra keçək bu asandır özünüz işləyərsiniz. Bu 343 7-nin kubu deməkdir. Bu da asandır. Keçək Y variantına baxaq. Y variantında 3-ün üstü 2n bərabərdir. 729-u nə yaza bilərik? 3-ün üstü 6 yaza bilərik. 729 birinci yazaq. 3-ün üstü 2n bərabərdir. 3-ün üstü 6-ya. Əsaslar eyni bərabər olduğundan qüvvət üstləri də bərabər olmalıdır. 2n bərabərdir 6-ya. N də bərabərdir. N-i tapmaq üçün 6-nı 2-yə bölürük. 3. Bax, bu şəkildə işləyirik. Burada da yenə izahını veriblər sizə. Keçək 9-cu çalışma. 9-cu çalışmamızda da buna oxşar qaydada, daha doğrusu dərsin başlanğıcında olduğu kimi 5-in üstü n çıxaq 2, vuraq 5-in üstü n. Əsaslar eyni olduğundan əsas olduğu kimi qalır, qüvvət üstləri toplanır. N çıxaq 2 buradaydı, üstə gələyin. 5-in üstü n, n toplayanda 2n verir, çıxaq 2. Ədədlə ədəd toplanır. Hərflə hərf toplanır. B variantına baxırıq. 17-nin üstündə m plus 1, vuraq 17-nin üstündə m çıxaq 1. Bizə verir 17-nin üstündə, əsas eynidir, yenə də olduğu kimi qalır, qüvvət üstləri toplanır. M üstə gələk 1, üstə gələk m çıxaq 1. O da bizə verir bərabərdir 17-nin üstündə. M ilə m topladıq 2m. Mənfi 1 ilə müsbət 1 toplanında bizə 0 verir. Sonra C variantına baxaq. 6-nin üstü 1 çıxaq K. Vuraq 6-nin üstünü də K plus 3. Əsas eynidir qalır. Üstlər toplanılır. 1 çıxaq K. Üstə gələk K plus 3. 6-nin üstündə. Mənfi K, müsbət K. Toplananda 0 verir. 1-nin üstü topladıq 4. Sonra C variantına baxaq. 4-ün üstündə n çıxaq 3, vuraq 4-ün üstündə m çıxaq 1. Əsaslar eyni olduğu üçün qüvvət üstlərini toplayıram. N çıxaq 3, üstə gələk m çıxaq 1. 4-ün üstündə, indi burada hərflər fərqlidir. Hərflər fərqli olanda onları toplaya bilmirik. Elə olduğu kimi saxlayırıq. M, üstə gələk n, n. Yerin dəyişikdə yazsaz olar. N, üstə gələk m. Amma ədədləri toplaya bilərik. Mənfi ilə mənfini toplayan da toplanıb, qabağa mənfi yazılır. Mənfi 4. Bax, bu şəkildə yaza bilirik. Onun izahını onsuz da burada veriblər. Beləliklə, dərsimizin sonuna çatdıq uşaqlar. Videonun davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi, abunə olmağı və dostlarınızla paylaşmağı unutmayın. Hər birinizə dərslərinizdə bol şans.